aydın olsun deyib Rəşad Altunsəs. Rəşad Əzizov. Çox sevilən, çox dəyərli, çox şirin səsli. Mütləq onu da deməliyəm. Rəşad Cəllabat. Gürültülü alqışlarınızı eşitmək istəyirik. O səs Türkiyə, o səs Azərbaycan. Maşallah, hamısında öz möhrünü vuran Rəşad qardaşımız. Çox sağ ol, Zaman müəllim. Mən də öz adımdan Tural qardaşımıza göz aydınlığı verirəm. Çox mübarəkdir, Allah mübarək eləsin. İnşallah böyük toylarına gələk. O san, əsas odur. Təbrik edirik, eşq olsun gözəl musiqiçilərimizə. Hər birini salam deyirəm. Başda İlman qardaşımız olmaqla, eşq olsun Mehman qardaşımıza, Orxan, Totu, Rəşad, Famil, Eka. Allah hər birisinə can sağlığı versin. Allah Allah hər birinizin qapısında inşallah belə gözəl toylar, şadlıqlar qismət eləsin. Bir daha təbrik edirəm. Çox mübarək. Tabib sen elleme benim yâremi. Tabib sen elleme benim yâremi.
Size canım kurban yan. Koymayın sız kurban altımızı. Yeah.
Rəşad, çox sağ ol. Rəşad, çox sağ ol. Var ol. Maşallah. Növbəti musiqili təbrikimiz